Son günlər qəzaların artması, Bakı küçələrində şütüyən bahalı avtomobillər və onların sahibləri ilə bağlı müxtəlif informasiyalar ölkə gündəminin əsas mövzusuna çevrilib, desək yanılmarıq. Ərəb şəhzadələrinin sevimli oyuncağı kimi tanınan Gelandewagen G-Class avtomobillərinə görünür bəzi azərbaycanlı məmur övladları Bakı küçələrində bir-birləri ilə ötüşmək üçün üstünlük verirlər. Kanal 13-ün yerli media və Daxili İşlər Nazirliyinin gündəlik kriminal xronikası əsasında apardığı qısa araşdırmadan bəlli olur ki, qəzalar zamanı məmur övladları əsasən bu markalı avtomobili idarə ediblər. Araşdırma edərək bu qəzalarda məmur övladlarının kimliyi ilə bağlı bütün detalları üzə çıxardıq. 6 avqust 2017-ci il Lent.az saytının yazdığına görə Masallı Dövlət Arxiv İdarəsinin rəisi Daşqın Nəzərovun oğlu 11 yaşlı piyadan vurub. 7 avqust 2017-ci il Dövlət qeydiyyat nişanlı Lexus yolu keçən piyadanı vurub. Ağır xəsarət alan 45 yaşlı kişi hadisə yerindəcə həlak olub. Hökumətə yaxın saytlar öncə bu xəbəri versələr də sonradan saytlardan yığışdırılıb. Sürücünün kimliyi isə bugünə qədər açıqlanmayıb. 3 avqust 2017-ci il Bakıda Nərmanov rayon ərazisində Gelandewagen markalı avtomobillə 2 nəfərin ölümü və 2 nəfərin ağır yaralanması ilə nəticələnən ağır qəza baş verib. Rəsmi məlumata görə bu qəzanı törədən Nail Allahverdiyev olub. 22 yaşlı Allahverdiyev baş nazirin müavini Əli Həsənovun nəvəsidir. Əli Həsənov özü də bunu inkar etməyib. Yerli mediaya müsahibəsində sadəcə onu deyib ki, hüquqi dövlətdə heç kim qohumuna görə məsuliyyət daşıya bilməz. Nail Allahverdiyev Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyevin kürəkənidir. Amma hələlik Elçin Quliyevin nə özündən, nə də təmsilçilərindən bu barədə reaksiya səslənməyib. Daxili İşlər Nazirliyinin məlumatına görə, hadisə zamanı orada yüksək sürətlə hərəkət edən Mazda markalı avtomobilin sürücüsü Bakı sakini 22 yaşlı Mirməhəmməd İsmailov da saxlanılıb. Məhkəmə onun barəsində bir ay müddətinə inzibati həbs qərarı verib. Qeyd edək ki, cəzasının bir hissəsini çəkdikdən sonra Nail Allahverdiyev əfv sərəncamına düşərək azadlığa buraxılıb. Lakin onun hələ də dırnaqarası qoçuluq macəraları davam edir. Hadisədə orada iştirak edən Maqaləqəbi ilə tanınan Mirməhəmməd İsmailov, Nəsimi rayon polis idarəsinin Dövlət Yol Polis Şöbəsinin ex-rəis müavini, polis mayoru Əlövsət İsmailovun oğludur. Onun qardaşı Rauf İsmailov isə Nəsimi rayon polis idarəsinin 20-ci polis bölməsinin serjantıdır. Sayt yazır ki, Əlövsət İsmailov Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun qardaşı Səməd Heydərovun bacanağıdır. Adı çəkilən şəxslər hələlik bu iddiaları nə təksib, nə də təsdiq ediblər. 2017-ci ilin iyulunda səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidməti Rəisinin müavini General Novruzəli Orucovun oğlu Rüstəm Orucovun avtobus sürücüsünü döydüyü haqda məlumat yayıldı. Hadisədən bir neçə gün sonra Novruzəli Orucov tutduğu vəzifədən uzaqlaşdırıldı. O, yerli mediaya müsahibəsində bildirdi ki, prezident onu bu dəfə bağışlamadı. Bu hadisə Rüstəm Orucovla bağlı ilk hadisə deyildi. Bir neçə il öncə o, piyadanın ölümünə səbəb olan yol nəqliyyat hadisəsi törədərək hadisə yerindən qaçdığı iddia olunub. Buna görə 2014-cü ildə 4 il azadlıqdan məhrum edilib. 2016-cı ildə isə şərti olaraq vaxtından əvvəl azadlığa buraxılıb. Yerli media isə zaman-zaman məmur övladlarının səbəbkarı olduğu yol qəzalarından yazır. Bu hadisələrdən bəzilərinə qısa nəzər salaq. Qaynarinfo.az saytının yazdığına görə Kürdəmir rayon polis idarəsinin cinayət axtarış bölməsinin baş əməliyyat müvəkkili, polis mayoru İbrahim Sadıqzadənin oğlu 16 yaşlı Rahim Sadıqzadə idarə etdiyi Hyundai Santa Fe markalı maşınla 65 yaşlı qadını vurub. Qadın hadisə zamanı həlak olub.
Yerli medyanın en çok müzakirə etdiyi qəzalardan biri də 2014-cü ilin martında Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Zəhmdar Cəmiyyətinin keçmiş sədr muavini Mübariz Mədətovun oğlu Xalid Mədətovla bağlı olub. İdarə etdiyi Galenvagen markalı avtomobillə törətdiyi qəza nəticəsində Tarzən Ağasəlim Abdullayevin həyat yoldaşı və nəvəsi həyatını itirib. Xalid Mədətov 12 il müddətinə azadlıqdan məhrum edilsə də 3 ildən sonra əfv olunub. 2014-cü ilin sentyabrın 27-sində Türkan Zığ yolunda Bakının Səbail rayonunun keçmiş, Nəsimi rayonunun isə hazırki icra başçısı Asif Əskərovun oğlu İlham Əskərlinin idarə etdiyi Mercedes S500 markalı avtomobil Əhliman Süleymanovun idarə etdiyi Hova markalı yük maşını ilə toquşub. Nəticədə həmin vaxt Mercedes-də olmuş McDonald's-ın Azərbaycan nümayəndəliyinin rəhbəri Maksud Mirzəyevin oğlu Sənan Mirzəyev dünyasını dəyişib. Bu iş üzrə Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Ramella Allahverdiyevanın sədrliyi ilə çıxarılan hökmə əsasən Əhliman Süleymanov 6 il, İlham Ələskərli isə 5 il 6 ay azadlıqdan məhrum edilib. Yük maşınının sürücüsünün atası isə məhkəmənin qərarından göz yaşları ilə danışıb. Oğlunun heç bir günahı olmadığını, qəzadan qurtulmağın mümkünsüz olduğunu deyib. Oğlunun yaralıları maşından çıxarmasına, təcili yardım çağırmasına baxmayaraq kimsəsiz olduğundan ən ağır cəzanı aldığını vurguluyub. Sonradan Bakı Apellyasiya Məhkəməsində Vaqif Mursaqulovun sədirliyi etdiyi hakimlər heyəti hökmü İlham Ələskərli ilə bağlı hissədə dəyişərək icra başçısının oğlunun cəzasını 3 ilə indirib. Əhliman Süleymanovun cəzası isə olduğu kimi saxlanılıb. Keçmiş deputat Ayaz Orucovun oğlu İsmail Orucovun adı isə idarə etdiyi Galenvagen markalı avtomobillə iki xanımın oturduğu maşına 8 dəfə atəş açması ilə hallanıb. Qızların yaxınları açıqlama verib ki, hadisənin araşdırılması üçün üz tutmadıqları qurum qalmayıb, amma heç bir tədbir görülməyib. Sonda isə qeyd edək ki, bu məlumatlar yerli mediada getmiş, konkret məhkəmə işləri və zərər çəkənləri olan işlər əsasında hazırlanıb. Lakin bütün məlumatların mediaya sızmadığı hallarında olması istisna deyil. Kanal 13 olaraq reportajda adı çəkilən şəxslərin mövqeyini dinləməyə hazırıq.